Necə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Deyir, sizin en çok korktuğum kiçik şirkdir. Deyirlər, o ne deyir Allah'ın Resulü? Deyir ki, riya. Riya. Qiyamət üçün onlara belə deyiləcək. Kimlərə? Riyakarlara. Gedin kime göre, kimler görsün diye əməl edirdinizsə, gedin onların yanına. Baxın, görün, onların yanında mükafat tapacaqsınız. Adam salih əməl edir ki, kimsə görsün, tərifləsin, eşitmək istəyir, tərif xoş duyur. Və bunun haqda danışsınlar. Allah Teala deyir ki, gedin onların yanına. Kime göre əməl etməmişdin, gedin onun yanına. Görün, onun yanında bir mükafat tapacaqsınız. Sən də tapacaq, vallahi tapmayacaq. Qiyamət ki, Allah Teala mükafatlandıranda onlar mükafat tapmayacaqlar. Niyə? Çünki Allah üçün deyildi. Etdiyi əməl Allah üçün deyil, eşitdirmək üçün idi. Gözəl sözlər eşitmək istəyib, ona görə əməl edib. Görsünlər, tərifləsinlər, ona görə əməl edib, Allah da onu ona verdi. Bəzən onu görsən, insan, hətta insan belə, ixlas eləməsə belə, istədiyi şey Allah ona bu dünyada verə bilər. Necə məşhur hədisdə gəlir, bilirsiniz, Əbu Hüreyra rivayət etdiyi hədisdir, Səhih Müslim keçir, çox əzəmətli bir hədisdir. Və hər bir müsəlman bu hədisi daima gözün qabağında gətirsin. Daima. Üç sinif insan var ki, qiyamət günü cəhənnəm odur, birinci onlara görə alovlandırılacaq. Kimlərdir? Əzəmətdə əməl sahibləridir. Kimin yadındadır hədis? Kimdir? Biri şəhiddir. Şəhidin vuruşan, Allah ona vuruşur. İnsanlar deyib ki, şəhid. İkincisi elm öyrənən, Quran oxuyan, üçüncüsü kimdir? Zəkat, sədaqə verən. Görünə böyük əzəmətli əməllərdir, qardaş. Sən qıraqdan baxsan deyəsən, qardaş, bu əməl sahibləri 100% cənnətlikdir, düzdürmü? Lakin bilmək olmazsa bu qəlbindəki nəyidir? O vuruşan anda, ölən anda, öldürülən anda onun qəlbində nə keçib, sən onu bilmirsən. Zahirən deyir ki, qardaş şəhiddir, inşallah Allah rəhmət eləsin. Allah şəhidlərdən yazsın. Biz belə görürük, qəlbində olanı bilmirik və insanlar görsən deyirlər. Deyirlər, filan kəs şəhid idi, belə vuruşurdu, mərd idi, qoçaq idi və s. Və yaxud da ki, zəkat sədaqə verən, maşallah, səxavətli idi, kərim insan idi, əl açıq idi, cömərd idi. Biz belə görürük. Allah onun üçün onu eşitdirir. Bunun üçün istəmirdin desinlər. Elə də olur. Və yaxud da ki, Quran oxuyan və ya elm öyrənən. Bunun üçün istəmirdin, tərifləsinlər, desinlər, gəl başda otur, şeyx, müəllim, qardaş, hoca və s. Elə də oldu. Necə hədisin özündə gəlir. Allah Teala ona nemətlərini xatırladanda. Bir-bir ki, bana o nemətləri sənə verdim və s. Nə deyəcək Allah Teala? Deyəcək ki, nə etdin bu nemətlərlə? Məsələn, deyək ki, indi adam elm öyrənir. Elm öyrənmənin bütün yollarını Allah sənə asanlaşdırıb, elm öyrənib gəlmisən. Nə etdin bu nemətlərlə? Deyir, ya Rabbim, sənin üçün oxuduğum, necə qari, nə deyəcək Quran oxuyan? Sənin üçün oxuduğum, sənin üçün öyrətdim. Allah nə deyəcək? Deyəcək, kəzəbtə, yalan danışdın. Ona görə elədin ki, qoy desinlər ki, nə gözəl qaridir, nə gözəl alimdir. Və dedilər də, görürsən, deyilir. İnsanın amalı nə idi? Qoy məni təriflesinlər. Və qıraqda biz hamımız təriflədik. Zahirən bildik ki, qardaş salih həmən sahibdir, ixlaslıdır. Lakin qiyamət günü əksini görür. Allah onu təkzib eləyəcək. Boy o gündən ki, qiyamət ki, Allah Teala kimisə təkzib eləsin, desin ki, sən yalan danışırsan, sən mənim sənəməmsən. Ona görə bu hədis xüsusilə elm tələbələri üçün vallahi ən böyük hədis, ən əzəmətli hədisdir və ən çox qorxulu hədisdir. Bu və bir hədis var, digər bir hədis, onu inşallah qeyd eləyəcəm. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o elm ki, o Allahın üzünü umularaq öyrənilən elmin şəriət elmidir. Kim onu dünya məqsədlərindən biri üçün öyrənərsə cənnətin iyini hiss eləməz. Bu iki hədisi hər bir elm tələbəsi, qardaşım, qulağında sırğa eləsin. Daima gözün qabağında olsun. Mən onun gibi bütün elm öyrənən qardaşlarıma deyirəm, vallahi qardaşım, Allah üçün elm öyrənilməyəcəksə, onun faydası yoxdur. Səni tərifləyəcəklər, alim deyəcəklər, qari deyəcəklər, ey Quran oxuyan, ey azan verən. Amma qiyamət günü Allah səni təkzib eləsə, bay sənin halına. Hər bir elm tələbəsi, elm öyrənən qardaşlarıma istəyir, başlayan olsun istəyir, əvvəl oxuyub qutaran müvəffəq olanlar. Qardaşım, bu iki hədis bizim üçün ən dəhşətli hədisdir, vallahi elm öyrənənlər üçün. Allah üçün deyilsə, qardaşım, fayda olmuyor. Niyə? Çünki bu elə bir din, elmdir ki, bu dindir, bu Allahla, birbaşa Allahla bağlıdır. Allahın dininlə bağlı, bu elə belə bir şey deyil. Burada oyun oynamaq olmaz. Elm əldə etməkdə oyun oynamaq yoxdur, qardaşım. Kiməsə görə, nəyəsə görə, eşitsinlər, tərifləsinlər. Adam var, bir, iki il kitab oxuyur, gəlir, çıxır, efirlərə danışır, tələsmə, qardaş, sənə də danışan vaxtın olacaq. Özünə eşitilənlər çoxdur, görürsən, bəzən olur, insan baxandan deyirsən ki, subhanallah, bu, bunda ixlas görsənmir. Biz demirik ki, məsələn, hansı elm tələbələr qeybdən xəbər verir, lakin müəyyən Allah bəzən bəsirət verir insana. Görürsən, filan adamda görürsən ki, nəsə bunun əməlində oxşamır da görsənmir, ixlas görsənmir. Vallahi belə olub, neçə nəfərdə olub ki, bir adam danışıb, neçə qardaş deyib ki, subhanallah, bu adamdan necə özündən razılıq görsənir, danışan da görsənir qardaş. Bəlkə bir avam qardaş, bir, belə deyək də, sıralı bir qardaş onu tutmur, lakin nə qədər elm tələbəli olub ki, və ya şeyxlərdən olub ki, tuturlar deyə subhanallah, bunda danışığında ixlas görsənmir də. Biz demirik qəlbinə girmişik.
görsənmir. Deyir ki, belə danışmağın faydası yoxdur. Danışma özü həlak eləmə. Bu Allah'ın dinidir. Bu elm dindir. Allah'la bağlıdır. Burada riyakarlığa yol verilə bilməz. Burada oyun oynamaq, özümü göstərmək, kimisə üstələmək, kimisə üstün gəlim, kimisə qalib gəlim, örgənim susturum vallahi. Bu məsələdə bu keçmir qardaşım. Burada keçmir. Burada qol güləşdirmirik. Onun gibi bütün elm tələbələri, elm öyrənən qardaşlar bu iki hədisi daima gözün qabağına gətirsin. Allah üçün deyilsə qardaşım, məhv olub gedəcək insan. Məhv olub gedəcək. Və Abu Hurayra bu dediyim hədisi birinci hədisi, o üç sinif insan danışanda sonda deyir ki, Allah Rəsulü deyir, mənim dizimə vurdu. Deyə Abu Hurayra. Bu üç sinif insan var ki, cəhənnəm odur birinci bunlara görə alışdırılacaq. Zinakarlara görə, oğrulara görə yox, birinci bunlara görə. Və hər dəfə hədisi danışmaq sənin özündən gedib bayılardı. Tabiyenlərdən biri gələb eşitmək istəyir hədisi Abu Hurayradan. Görə ətrafında insanlar toplaşır. Deyirlər kim? Deyirlər ki, Abu Hurayradır. Peyğəmbər sallallahu aleyhi ve sellem sahabəsi. Ondan hədis eşitmək istəyir ki, Allah Rəsulundan eşitdiyin hədislərin biri mənə danış. Bu hədisi danışmaq sənin özündən gedir. Üç dəfə o hal təkrarlanır. Ayılır, istəyir danışsın, özündən gedir. İstəyir danışsın, özündən gedir. Sonunda hədisi tamamlayır, danışır. Gönlünüz ağrı gəlir özündən. O bilir ki, o da onlardan biridir. Elm öyrənənlərdən biridir, elm öyrənənlərdən biridir. Əgər Allah üçün öyrənməyibsə, danışmayıbsa, bilir ki, qiyamət günü haliniz olacaq. Və belə hamıya aiddir. Hər bir müsəlman, əməl sahibi, qardaşım, ixlasla deyilsə, qiyamət günü onun mükafatını görməyəcək. Allah korusun. Allah bizi ixlaslı qullardan etsin.